Vətən səni səsləyirsə, çağırışa hə deməlisən. Ölkəmizin dar günündə əlinə silah alıb döyüşlərə atılan Qalib Əliyev kimi tanınmış güləşçi silahlı qüvvələrimizin sıralarında zəfərlə başa çatan 44 günlük müharibənin iştirakçısı olub və qazi kimi evinə dönüb. Qalib Əliyev peşəsindən cəmiyyətdə tutduğu mövqedən asılı olmayaraq ilk günlərdən düşmən təxribatına qarşı əks hücum əməliyyatına başlayan Müzəffər Azərbaycan ordusunda xidmət edib. Güləş xalçasını döyüş meydanına dəyişib. Şöhrət ordenli məşqçisi Elçin Zeynilovun yetirməsi beynəlxalq arenalarda təmsil etdiyi ölkənin şərəfini bu dəfə hərb meydanında qoruyub. Biz ilk öncə Cəbrayıl istiqamətindən döyüşlərə qatıldıq. Ondan sonra Füzuli istiqamətində döyüşlərdə olduq və son yaralandığım nöqtə Xocavənd istiqamətində oldum. Aşağı Veysəlli, yuxarı Veysəlli kəndlərin azad olmasını və bundan əlavə bir neçə kəndin azad olmasını iştirak elədik. Füzulidə və Xocavəndin girişində mən yaralandım. İşləndə ki, mən qalib oradan da döyüşlərdə iştirak edir. Bu məni sevindirdi ki, ona görə bizim Azərbaycanın idmançıların adını qaldırıb. Sonradan mənə xatırladı ki, qalib yaralanıb. Olsun mən göz yaşlarımı saxlaya bilmədim. Həkimlər də sağ olsun ki, qalibi tez ayağa qaldırdılar. Elçin Zeynalovun sözlərinə görə qalib sağaldıqdan sonra yenidən xidmət etmək üçün ordu sıralarına qayıtmaq istəyib. Amma buna razılıq verilməyib. Yaralanması səbəbindən müharibənin son günlərinə kimi döyüşə bilməsə də qazanılan qələbə onda xoş duyğular yaradıb. Bu hisslər ancaq qürur hissləri idi. Çünki sevinirdik ki, biz idmançılarında bir xüsusi rolu oldu. Belə əgər bu tərəfdən baxsaq, görərik ki, professionallıq bir-birinə uyğun gəlir hər bir sahədə. Mən də çalışdım ki, öz professionallığımla, yəni idmanda əldə elədiyim professionallıqdan orduya da və döyüşçü yoldaşlarıma da hardasa köməkliyə eləyə bilim. Həm psixoloji, həm mənəvi cəhətdən. Xəstəxanada müalicə olunduğu dövrdə Qalib Əliyev yaralı əskərlərə baş çəkməyə gələn Ali Baş Komandan Prezident İlham Əliyevlə görüşüb. Prezidentlə görüşmək müayirə gəlir ki, hər şeyə dəyər. Qeyd etmək istəyirəm ki, Güləş Federasiyasının rəhbərliyi ilə qaliblə maraqlandı. Azərbaycan Olimpiya Komitəsindən də, Nazirlikdən də qaliblə maraqlandılar. Bax, bu çox bizi sevindirdi. Qalib, doğrudan da qalib, ki, qalibdir. Qalib Əliyev gənclər arasında Avropa çempionu. Qızıl Grand Prix Yaşar Doğu kimi beynəlxalq səviyyəli nüfuzlu yarışların qalibi olub. Hərbçilərin dünya çempionatında qızıl medal qazanıb. O hazırda Gəncə şəhər bir nömrəli uşaq gənclər idman şahmat məktəbində məşqçi müəllim kimi çalışır. Qalibin adı həm də taleyinə yazılıb, nə xoş olsun ki. Və düşünürük ki, elə həyatının ən böyük qalibiyyəti məhz Qarabağ zəfərinin iştirakçısı olması və bu zəfərin qalib əsgəri kimi evinə dönməsi oldu.